istəkli izləyicilərimiz və salam olsun böyük Türkistana, Türk dünyasına. Çünki bugünkü söhbətimiz məhz Türk dünyasının böyük, qədim hissəsi olan Doğu Türkistandan olacaq. O Doğu Türkistan ki, Çin imperiyasının içində zülmə, əsarətə düçar olub. İstəkli izləyicilərim, bugünkü qonağımız Dünya Uyğur Yazarlar Birliyinin rəhbəri Abdüşkür Mühəmməd Hocadır. Bizim əlbəttə söhbətimiz birinci dəfə deyil. Əvvəla deyim ki, xoş gördük sizi. Bizim söhbətimiz birinci dəfə deyil. Payızda, məncə noyabr ayında biz böyük bir intervyu ilə çıxış etmişdik. Azərbaycan və Türkiyə mətbuatında bu dəfələrlə yayımlandı və geniş bir söhbət idi Uyğur türklərinin durumu. Qədim və müasir ədəbiyyatı. Ona görə ədəbiyyatdan söhbət etdik ki, ədəbiyyat birinci xalqlar arasında mənəvi körpüdür, evet. həm də ruhun ifadəsidir. Evet. Ədəbiyyat yaranı sağaltmaq üçündür. Buna görə ki, dərdlər bərqi dildə və geniş oxucu kütləsi üçün nəzərdə tutulur. İstəkli tamaşaçılar, Uyğur dərdini anlatmaq üçün məhz Ədəbiyyat adamı olan hocamız Abdüşkür Mühəmməd Hocaya üz tutdu, ünvanlandı. Hocam, xoş gördük sizi bir daha. Təşəkkür, xoş olduq. Çox sağ olun. Mən sizin haqqınızda konuşa bilərəm, anlata bilərəm, amma düşünürəm ki, bu biraz əsit olacaq. Ya tam doğruluyla anlata bilməyəcəm. Ona görə istərdim ki, qısa şəkildə özünüz haqqında məlumat verəsiniz izləyicilərimizə. Mənim adım Abdüşkür Muhammed. Muhammed mənim babamın adı, atamın adı. Biz de babanı ata diyoruz. Bizim memlekette. Mən 1967 yılında doğdum. Kuça nahiyesi, biz nahiye diyoruz. Kuça ilçesi de doğdum. Kuça yeni bir adı Küsen diyor. Bu Mahmud Kaşgır'ın Türk Diller Divanı da var isimlerden birisi. Sonra ben bu üniversite edebiyatı 4 yıl okudum. Üniversiteden sonra bir okulda 13 yıl çalıştım. Edebiyat öğretmeni olarak. 2003'te İsveç'e geldim. 2003'ten hazır kadar İsveç'te yaşıyorum. Kendim bu çocuk çağlarımdan tartıp bu edebiyatını çok severdim, şiirini çok severdim. Şu sebepten ben onursa gittimden sonra üyerde benim bu icadi hayatım, yani şiir yazmakla orada başladım onursa. Onursa'nın bitirdikten sonra benim şiirlerim, makala, hikayelerim bizim Uygurca dergilerde yayınlandı. Şimdi kadar benim 9 parça kitabım var. Bunun 3 tanesi şiir toplam. Başkaları tarih hem başka edebi makalalar. Bir tane İsveççe tercüme kitabım var. Çok yakında şu 2 hafta sonra ikinci İsveççe kendimden bir şiir toplam şiir kitabım yayınlanacak. 20 senedir İsveç yaşıyorum. Memlekette hiç gitmedim. 20 senedir beri burada. 20 sene. Çok oldu. Hocam, demeli bizim birinci söhbətimizin ismi belədir. Asif Atanın, Azərbaycan Böyük Filosofunun fikriyləydi. Türk dövlətləri yarandı, Türk ailələri dağıldı. Yəni, Qıpçaq türkləri, Oğuz türkləri, Səlcük türkləri bir-birindən ayrı düşdülər. Yetim kimi, yəni öksüz oldular, bir-birlərinin dərdindən xəbər tutmadılar. Biz Doğu Türkistanın adını Böyük İmperiya əsrinin içində olarkən demək olar ki, heç duymadıq. Yalnız və yalnız Mahmud Kaşqayni bildik ki, ilk türk lüğətini divanı yaradıb. Amma sizin müsahibədən sonra çox da əks-səda oldu. Nədən?
Çünki Azərbaycanda Doğu Türkistan Uyğur ədəbiyyatını tanımırlar. Mən özüm də demək olar ki, müəyyən qədər Nurlan ablanı tanıyandan sonra və sizin mənə verdiyiniz bu şeir kitabı və Sveç olan kitablardan sonra demək olar ki, Uyğur dərdi ilə daha yaxından tanış olmağa başladım. İlk sualımı belə verərdim. Doğu Türkistanı tanımayan Azərbaycanlı izləyiciləri üçün Doğu Türkistan Türk dünyasının harasında durur, nərəsində durur və Türk dünyası üçün nəyi ifadə edir? Əslində, bu Doğu Türkistan Avropa batı əllərindən öncə də tanımaq olmuş bir yurtdur. Çünki biz bağımız, yıldızımız, dilimiz, tilimiz bir insanlar. Bütün Türk dünyası bir bütün bir ailə. Biz Uyğurlarda bu Türk dünyasının bir ailəsi. Amma hər xil səbəblər, imperialistlərin 200 ildən öncədəki bu parçalanmış siyasətlərdən sonra bu Türk dünyası parçalandı. Bir-birini tanımadı. Bugün qədər çox Türk dünyası Uyğurlarını tanımıyor. Bu Türkiyədə biraz tanışıqları var. Kazakistanlarda çox Uyğurlar olduğu səbəbdən biraz tanıyor. Qırğızstanda eyni. Amma başqa Türk dünyasında Uyğurlarının kim olduğunu bilmiyorlar. Çünki bu biz Çinin altında qaldıq bu tərəfdə çox Türk yurtları, çox Türk məmləkətləri Ruslarının aslında oldu. Bu səbəbdən bütün Türk dünyası bir-birdən bağ qoparıldı. Tanımadı. 90-cı illərdə Türk məmləkətləri özgürlükə erişdi, amma kendilərinin çox problemləri oldu. Ekonomi, siyasi, başqa problem səbəblərdən kendisinin özgə başqa bir problemlərə nəzər aldırmaq biraz çox fin oldu. İnşallah aldığımızda günlərdə bu yaxşı olmaq istəyiriz. Çünki şimdi Azərbaycanın əhvalı da çox iyilik var. Bu Dağlıq Qarabağlarda azad olmuş. Şimdi iqtisadi cəhətdən, texniki cəhətdən biraz yüksəlişlər var. Şu səbəbdən şimdi bu Uyğur məsələsi Azərbaycanda Türkiyədən sonra tanınmaqını istəyən bir məmləkət olaraq görüyorum. Hocam, söz ki, Qarabağın üzərinə gəldi. Mən sizə bir hədiyə də gətirmişəm, Şuşa. Çox təşəkkür. Xarı bülbüllə. Xarı bülbül Şuşanın simvoludur. Bu, mən bu televizordan gördüm. Bütün Türk dünyasının Mədəniyyət, kültür mərkəzi olmuş. Kültür mərkəzi olmuş. İnşallah bir gün mən də bir görmək istəyirəm. Mən gördüm. Siz də, sizə də görmək nəsib olar. Və arzu edirəm ki, bu nişanla Doğu Türkistana da gedəsiniz. Çox təşəkkürlər. İstərdim bir kəlmə də sizdən, bir kəlmə də sorum. Qarabağın özgür olması Doğu Türkistan konusuna nə qədər sirayət etdi? Təsirləndi mi Doğu Türkistan? Əlbəttə biz bütün Türk dünyasının hər bir Türk dünyası parçasının bir özgür olmağını istəyiriz. Şimdi Rusiyada da başqa məmləkətlərdə Türk yurtları var, özgür olmağın. Bizim arzuyumuz bir kiçik olsun, büyük olsun. Hər bir Türk yurtları bir özgürlük yerisə bu bizni çox xoşal edir. Çünki bir günlərdə bizdə şu günlərə gələ biliriz deyilən bir ümid payda olur bizdə də. Bəli, ümid böyük bir şeydir. Bizdə Azərbaycanda, toylarda, yaslarda, hər hansı bir etkinlik olardısa, hər kəs Qarabağın özgürlüyünü arzu edərdi. Yəni, ümid itməmişdi. Biz bilirdik ki, o torpaqlara qayıdacağı. Elə o ümiddir ki, bizi qayıtardı. Əgər 90-cı illərdə bir avtomatla 4 əsgər savaşırdısa, artıq 2020-ci ildə böyük, güclü, yenilməz bir orduyla və silahsız da hətta, silah işlətmədən biz Şuşanı da geri aldıq. Ümid böyükdür. Əsas insanda ümid lazımdır. Bəli.
Hocam biz konkret olarak Doğu Türkistan'ın bugününden istiyerdik ki sizden məlumat ala, bilgi ala. Çok acınacaqlı bir haldır ki Çin xüsusi ölüm kampları yaradıb. İnsanlar yani oğurlanır, ona salınır və təcrid olunur. Ailələrinə də bunun haqqında heç bir bilgi, məlumat verilmir. Mən istərdim ki, amma biz bilirik ki, o kamplardan qurtulanlar var. Biz birazdan o kitablardan da danışacağıq. Hansı ki, 27 apreldə, Nisanda həmin o kitabın ışığına yığışıb Uyğur dərdini konuşacağıq. Doğu Türkistanın bugünkü durumu, kamplar bu haqda məlumat verərdiniz. 2017-ci ildən sonra bu Doğu Türkistandakı əhvallarda bir böyük bir dəyişimlik oldu. 2017-dən öncə də zulüm var mı desək, əlbəttə zulüm vardı, amma başqa bir şəkillərdə zulüm vardı. 2017-dən sonra bu zulümün dərəcəsi artdı, başqa bir şəkildə oldu. Yəni Uyğur mədəniyyət cəhətki qırğınçılıqdan sır bu insani qırğınçılıq iki cəhətdən bərabər yürgüzüldü desək olur. Məsələn, insani qırğınçılıq bu bizim dini adamlarımız, şairlarımız, sənətkarlarımız, yazarlarımız və başqa ünlü insanlarımız bugünkü gündə köpçəncisi bu caza öylərində ya ki toplama kamplarında yatar. Onların başqa bir suçları yox. Çünki onlar bir millətinin vəkil insanları. Bir millətini bir millətinin aydınları. Bu aydınlarını yox etsə başqa insanlarını asimilasiya qılmaq, yox etmək biraz kolay olacaq. Şu səbəbdən öncə də bu 2-3 milyon millətin aydınlarını bu həbsxanalara, toplama kamplarına atdı. Sonra bütün bu Uyğur aydınlara yaratmış əsərlərini, kitablarını bütün bu kitab evlərindən biz qaraatxana, kütüphane deyiriz. Bu yerlərdən, universitetlərdən, məktəb kütüphanlardan bütünləy kitablar yığdı. Bunları bu çöpləri atdı, ya ki bu otlardı köydürdü. İşimdə yox etdi bunları. Bula deyil. Bizim çox köylərimiz vardı, çox bizim əski məhəllələrimiz vardı. Bunlarla yığdı bunlar. Şimdi bu çok yerlen bu özgertti. Bu çok konu eski mahallelerin yıkılın sonra bunu yeniden bu bina evlerini salmış. Yeni isimler, yeni adlarını vermiş bir yere. İsimleri de Uygur, Uygur isimlerini değiştirdi. Eynen günü yazıyor Azerbaycan'da çıktı. Sonra bizde önce de bir mahallede bir ikidin məhcid yani bu evet. Camila vardı. Şimdi bu qədimi camiladın bir sanaqlıq, yəni qalğan camilanı hamısını yıxdı. Camila qalmıyor şimdi. Məsələn, camiləri yıxarkən nə ad verdi? Yəni köhnə mi yoxsa? Yox, bu camilanı yox etdi, bu oranında başqa bir olturaq öyləni yaptı. Yaxı bir qısım camilanı bu nə deyirimiz türkçədə bu bar, şirkçədə bar bu. Restoran bar. Restoran bar. Onları yaptı. Yaptı onları. Şimdi bizim yurtta bir cami var. 500 yıl tarihli. Çok büyük bir cami. Bütün Doğu Türkistan'daki, Kaşgar'daki, Yeytkar'dan kalmış ikinci büyük cami. Bunu kapattı ama kapattı deyip düşünürdük ama bunları turist, yine Çinli turistler açmış. Şimdi bu yer namaz kılmak yasak. Çinli turistler içine girecek, dans oynuyor, resimlere tartıyor.
Yəni galeriya filan ya bir bu bu yerdə bir ibadət qılmaq yasaqdır bu. İşkəcə girib. İndi hocam bir şey deyək. Bu kamplara ki Çinlilər yığır, bizim Uyğur türkləri. Burada cinsiyyət önəmlimi? Qadın, kişi, yoxsa ancaq aydınlığına görə dini ayrı seçkilik, milliyyət konusu, hansılardır əsas götürülən prinsiplər? Bu yerdə bir prinsip yox. Bu millətin aydını olğan zaman bu bir caza, günah demək. Bizim bir yakın arkadaşlarımız vardı. Bu bir bu eski kabirlerini biliyorsunuz. Bu, evet. bu sahanın bu tetkikat alım. Aha, kabir üstü abideleri Uyğur kabir. Kitabeleri şimdi okuyan. Bu hapishanıda. Yani bu ne diyoruz bu bütün hayatı bu hapishanıda ötecek. Bir, ömürlük hapis. Ömürlük hapishanıda. Başka bir günah yok. Bəs onun günahı nedir? Günah yok. Bu bir normal bir onursuzda çalışkan bir insan. Bu kabirlerini bu kabirler hakkında makala, kitaplar yazmış. Belki de onlar bunu günah bilmiş. Başka bir günah yok. Bəli, aydındır. İndi bu kampların quruluşuna daxilindəki gedən proseslər bir bu bilmək istərdi. Bir də ki, neçə milyon Uyğur türkü oradadır və Uyğur türklərindən savayı başqa millətlər ora atılır mı? Çünki içində yaşayan... Var, başqa türki millətlər var, Qazaqlar da var. Qazaqstan dövləti onlara sahib durmur mu? Qazaqstan dövlətləri heç sahib deyil. Amma biz işimgə qədər biz bunu haqqında bir belgə almadıq. Sahib mi, sahib emezdi. Amma sahib olsa da onlar o qədər yapmazdı. Sahib olan onlar o qədər yapmazdı. Bizim belgəmiz görə 500 min Qazaq Türkiyə qarindaşlarımız həbsxanada bu toplama kantları da var. Qırğızlar da var. Özbəklər? Özbəklər Doğu Türkistan'da Özbekler çok değil. Belki onlar da var. Ama o vakitte belgeler yok. İmumi bu kamplarda ne kadar insan var? Şimdi bizden belgemiz göre, ağan bildiri göre 4 milyon civarında. Çünkü ben İsveç televizyasında baktım. Birkaç reportajlar hazırlamıştılar. Oradan çok gizli. Çünkü Çin səfirliği de, elçiliği de biraz burada münaqişə yarattı. Dedi ya bu yalandı. Ama orada 1 milyondan yuxarı dediler. Rəqəmləri çok küçültmüştüler. Bu 2018'deki rəqəmlər. Aha. Bu 2017 başlamış. 2018'de 1 milyon kadar degen bir uçurlarını vermiş. Bəli. Ama şimdi 7 sənə geçti. Aha. 2019, 2020, 2021'lerde çok kötü oldu. Aha. Bu zamanlarda arttı bu sanlar. Ama bu garip televizyonlarında Bəli. Şu 1 milyonda bu durmuş. Bəli. İndi deməli İsveç'deki Çin elçisi dedi ki, əslində Uyğur türkləri bunu dünyaya yalan çatdırırlar. Çünki onlara orada eğitim verilir, sənət kazanırlar. Yani bu faktı siz təsdiq edirsiniz, yoxsa inkar edirsiniz? Elbette bu inkar edir. Orada orada bir eğitim eğer Çin konsulu söylemiş bu eğitim berse, bir eğitim evet. okul olsa evet. ne sebepten bu cezaevi kadar bu tamlar, duvarlar var. Evet. Orada ne sebepten bu askerler bu ordunun əskərləri silahlar bilən orada duruyor. Nə səbəbdən bu qədər olur? Əgər bu okul olsa, okul ərkin olmaq lazım. Girmək lazım, çıxmaq lazım. Onlar bir getkən zaman gelmiyor. Mənim bir arkadaşım vardı. Bu Onursta bir sınıfta okumuş arkadaşım. 2019 bunu toplam kampla göndərdi. Ötken sənə onun bu toplam kampda öldü bu. Opat etdi. Mənim bir sınıfta 4 yıl bir örgənmiş bir arkadaşım.
Hocam, deməli oradan toplam kampından kimsə Uyğur türklərini çıxarmağa necə deyim, cəhd edirmi? Dünyada insan haqları, bilirsiniz ki, sonsuz təşkilatları var. BMT var, tutaq ki, FM var, yəni çox təşkilatlar var. Bununla bağlı haralara müraciət edilir? Mənim bildiyimə görə bu dünya insan haqları təşkilatları çox çalışdı. FN, yəni Birləşmiş Millətlər Təşkilatının bu insan haqları komitəsi çox çalışdı. Çünki biz orada çocuklar da var. Çocuklar da. Bəli. Amma bu çalışsa da bizim bu ötken sənədə bu Birləşmiş Millətlər Təşkilatının bu insan haqları komitəsində Çinli bir əyibləmə qararına avaz vermiş. Amma kötü bir şey, bu bizim Türk məmləkətləri də var. Bütün İslam məmləkətləri Çinli Çin tərəfdə avaz vermiş. Bu Qərb yenə əllərindən bu Avropa, Amerika qatar əllər Çinə qarşı avaz verdi. Amma bizim bu çox sayda Türk məmləkətləri bütün 52-53 qədər müsəlman məmləkətlər Çin iyi yaptı. Çini dəstəklədilər. Çini dəstəklədilər orada. İndi bu bir problem bu. Bu problem deyil, bu artıq fəlakətdir. Yəni insanın ağrı acısına bicanə qalasan və hələ üstəlik də deyəsən ki, Çin doğru yapır. Yəni belə bir şey yoxdur. Gerçəkdən acınacaqlı bir durumdur. Biz bildiyimiz qədər o kampdan 5-6 nəfər çıxmağa müyəssər olub. Onlardan biri də Zümrüd Davidi. Bəli, onun kocası Pakistan vətəndaşı, özü Amerikada yaşayırdı. 3 çocuq annəsi. Deməli qohumlarını ziyarətə gedərkən tutuqlanıb və sonra çıxdıqdan sonra kitab yazıb və kitab da Amerikada yayımlanıb. Mən təəssüf ki, o kitabı oxuya bilməmişəm, amma ki, müəyyən qədər haqqında oxumuşam. Mən istərdim ki, o kitab və digər kampdan çıxan insanların yaydıqları məlumat əsasında bir informasiya verəsiniz. Bu toplam kampdan hazırlığı qədər 8 qədər insanlar bu yurt dışında. Yəni bu vaxta qədər oradan çıxmağa müəssər olan cəmi 8 adam var. Amma bu 8-dən çox sayda bu Çindən başqa məmləkətlər belə ilişkiləri var insanlar. Bu birisi Pakistanlı insanların öylənmiş, yəni birisi bu Misirli insan bilə evlənmiş, Qazaxstan Qazaq yerdəş evlənmiş. Bu qədər bu başqa dış dünyadakı insanlar ilə bir ilişki var. İnsan sırf səbəbdən bunlar geri ala bilmişlər. Gələrdə. Amma ilişkiləri yox insanlar 4 milyon qədər insanlar orada şu səbəbdən biz bunlardan başqa bu toplama kamplarda nə oluyor? Bu bizdə bilgi yox. Bunların verən bu bilgisi bizim tunç bilgilərimiz. Çünki başqa bir insanlar yerdən çıxmadı bu daş dünya. Bunlar gördü onlar da. Bir iki tanesi orada kamplarda yattı. Bir iki tanesi de örgütmen olmuş orada. Çinçe örgütmen. Şu sebepten biz onların verdiği bu raportlar arqalı orada ne? Bəli. Orada yani o toplumda olan toplamda olan insanlar gün ərzində nə edirlər? Yani necə bir həyat şəraitidir orada? Gerçəkdən mi tustaq həyatı yoxsa o dedikləri kimi eğitim var, iş var? Yani bu o yerdə çox kötü biz o bu lagerdən çıxmış bu insanların söylədiklərinə görə bəli. Çox kötü şeylər var orada. Bəli. Çox baskıları var. Keçiləri 5 ya ki 6 saat uya bilər. Başqa zamanlarda
uyku da yasak. Çok sayıda bu şimdi Çin'in prezidenti Xi Jinping var. Bu Xi Jinping hakkında medya nakşeleri var. Komünistik Parti nakşeleri var. Bunlarını eğitmek zorunda kalır onlar. Başka Çin tarihi, Çin kültürünü zorla öğretmek zorunda kalır. Çince öğrenmek zorunda kalır. Çok sayıda bu baskı var orada. Yani bir insan gibi yaşamak bir mümkün değil o yerde. Yani psikoloji. Her cihetin var, her cihetin. Psikoloji. Hocam izninizle ben bu kitabı alardım. Elbette bu kitap bende de var. Hı. İsterdim ki bunu izleyicilerimize de göstereyim. Bu kitabın adı Nattin. Demeli gece demektir. Uyghur şairlerinin eserleri burada toplanıp, ama ben deyirdim ki bu Nattin yok, baştan yana dertti. Gerçekten ürek yandısıyla okudum. Çünkü burada eserleri çap olunmuş insanların çoxu hayatta yoktu. Ve çok da genç akademisyen insanlar, çok genç öldürülüb. Musiqiçiler, hatta biri de burada sizin aileden olan bir insan. Mən istedim ki bu kitap hakkında danışardı. Elbette ben düşünürüm ki bütün Uyghur o yaralı edebiyatını burada tam əhatə etmemişiz. Sadece yani biraz tatmak diyenler de tatmışız ki ne var Uyghur edebiyatında. Mən istedim ki bu kitabın yaranmasından ve hansı prinsiple bunu hazırladınız? Bunu 2017 noyabr aylarında bu Uppsala Üniversitesi'nde bir konferans oldu Uygurlar hakkında. O yerden ben bu Uygur aydınlarını, bu alemden ötmüş şairler hakkında bir bilgi verdim. Evet. Şu konferansın sonra bu neşriyat, yani neşri kitap övünün bu neşriyatın adamı memleketin konuştu. Eğer Rava görürsünüz, biz bir toplam Uyghur şairlerinden bir kitap yayınlayıldı. Sonra ben oyladım bu 1900 yıl Uyghur edebiyatıdaki bir devir. Öncede 1900'den öncede bizde klasik edebiyat. Beli. Yani Çağatay edebiyatı, klasik edebiyat diyoruz bunu. 1900'den sonra yakın zaman Uyghur edebiyatı diyoruz. Şu sebepten ben 1900'den sonra yani doğmuş, 20. esir. Yani 20. esirden sonra doğmuş insanların asası, asası da bir 12-13 insanın şiirlerini talep kırgızlar. Elbette bu da kırmış Abdıhalı Uyghur, Uyghurlarının 1930'lı yıllardaki büyük şairlerden birisi, yani Uyghur adı ile Uyghurlarını tanıtmış. Yani şu zamandaki Çin baskısına karşı bir mücadele vergen bir insan, şair. Ama bu da bir Çin militan, yani militarı kurtlar tarafından öldürülmüş. Ondan sonra bu Lütfullah Mütalip, bu da 22 yaşında ölmüş. Ama 22 yaşına kadar çok sayıda büyük eserler yazmış. Evet. O da bu Komintang diyoruz. Komintang yine bugünkü Tayvan'da yaşamış bir partiye. Bu komünistlerin önce bir Çin hakimiyeti olmuş bir partiyesi. Onların kolunda ölmüş. Bu kadar. Bu başka birkaç şairler var. Onlar da yurt dışında yaşamak mümkünlüğü olmadan. Şu sebepten ben bu 20. esirinin başından başlanan bu 20. esir, evet. Çok maraqlı bir kitabdır. Ben de okudum, təhlil etdim, ben araştırdım. Sizin sayenizde teşekkür ederim ki bu çatdı. Digər bir kitabınız isə Səssizliyin Hekayəsidir. Bəli. Ben onu da gerçekten çok ürək yanğısıyla okudum. Esasen annemizden ayrılmanız. Bəli, yurt çok, sevgisi. Bəli, çok, yurt sevgisi, yurda bağlılığı geniş şekilde
bu kitabda yer almışdı və eyni zamanda da adət-ənənələriniz. Bəli, adət-ənənələrə də burada toxunmuşdur. Bir qısım şeylər də var. Bəli, bəli, elədir. Əsas, yəni o adət-ənənələrdən də hiss olunur ki, yəni Uyğurlarla biz çox yaxınıq. Bəli, hətta paralellərdə mən Güney Azərbaycan şairlərinin də burada izini gördüm. Çünki onlar da həmin həsrətlə yazırlar. Hocam, deməli, məndə belə bir fikir yarandı ki, Uyğur ədəbiyyatında poeziya, nəzm güclüdür. Amma nəsir bu qədər deyil. Bəlkə də səhv edirəm. Əvət, amma müasir dünyada dərdi çatdırmaq üçün nəsrə daha çox üstünlük verilir. Çünki nəsrin sərhəddi genişdir, hüdudu yoxdur. Şeirdə əgər sözün estetikası, gözəlliyi görünürsə, nəsrdə geniş şəkildə təsvirlər vermək olur, dərdi ona sığışdırmaq olur. Əgər mən bugün Uyğur türklərini tanımaq istəsəm, hansı kitabı oxuya bilərəm? Yəni, nəyi məsləhət görərsiniz? Nəsrə səhv olaraq? Bunu hangi noktadan baxmaq lazım? Uyğurlarda bütün klassik ədəbiyyat şiir əsər, amma 1980-dən sonra bu nəsri əsərlər, romanlar, hikayələr çox yazılmış. Yəni, amma nəsriniz daha gəncdir. Amma çox deyirsə, amma öncəki zamanlara seçdirəndə çox, amma başqa xalqlar ədəbiyyat seçəndə çox deyil. Şimdi bu yurt dışında bizim əsərlərimiz bu başqa dillərə tərcümə çox deyil. Əgər oxumaq istəsəniz, bu Türkiyədə nəşr yayınlanğan bir qanç kitabları var. Bu İz romanı var. Uyğanğan zimin deyiriz Uyğurçada. Bəlkə anladınız, bu Uyğanğan zimin. Uyanğan zimin. Oyanmış zimin. Oyan zimin. Sonra baldır uyanan adam adlı bir qanç bir türkçə kitablar var. Uyğur yazarlar yazmış nəsri əsərlər, romanlar. Bu kitablardan da Uyğurların kültürü, dili, ədəbiyyat baş əsərlərini mə bilmək olur. Amma bu siyasi kitablar biraz çox deyil. Bu başqa dillərdə yazılmış kitablar çox var. İsveçcə bu Sayraugül Sautvay, bu Qazaq bir qız qarındaşımızın hayat hikayesi, yani kamplardaki hayat hikayesi yazılmış. Bu Şivçi'de var. Ne? Bunu İngilizce'de var. Bunu okuyabilirsiniz. Yine bu hocam, kadar bu. Hocam siz özünüz Dünya Uyğur Yazarlar Birliği'nin rəhbərisiniz. Ben bilmek isterdim ki, gənclər var. İsveç'in özündə də sizin qurumda olan gənclər var. Bunlardan neçəsi, yəni kaç nəfər nəsr yazır? Nəsr yazan var mı? Və yaxınlar təşviq edirsiniz mi? Yəni, bu qədər, bu, biz yurt dışında bizdən böyle bu Dünya Uyğur Yazarlar Birliğinin altında bir dərnəyimiz var. Amma sayım, biz çox az insanlar, çox deyil. Bizdə bəlkə 20-30 ətrafında, amma göbləri yaş gənclər. Hocam, 20-30 yazardan amma bunların göbincisi yurt dışında yenidən çıxmış, yeni yerləşmiş biraz hayat təcrübələr tam, biraz dəstək lazım. İnşallah kəlgüsüdə bunlarda biraz nəsr əsəri yazar da ümidlərim var. Şimdi çeteldə ilk 3 yazarımız var. Bir tanesi bu Germaniyada yaşıyor. Bunun bir qanca romanları var. Yeni birisi Türkiyədə bir ayal qız qarındaşımıza onun bir romanı var. Amerikada bir yazar var ama vətəndə çox vardı kitabları. Ama çeteldə yurt dışına çıxdıqdan sonra işim qədər bir romanı yazmadı. Bəlkə gələcəkdə ola bilər. Aha.
Çox gözəl, çox gözəl bilgilər verdiniz. Mən istərdim ki, ayın 27-si, Nisan ayının 27-si biz PEN təşkilatının vasitəsilə yığışacağı Uyğur ədəbiyyatından söhbət olacaq, gecə olacaq. Mən istərdim ki, bu haqda ilk növbədə İsveçdə yaşayan soydaşlarımıza bilgi verərdiniz. Yəni, onlar üçün həm də dəvət olardı bu. 27 aprel deyirik. Yəni bu Swedish PEN, yəni İsveç PEN təşkilatı birlikdə bizim bu dünya Uyğur yazarı birliyi, həm İsveçdə başqa Uyğur dərnəkləri var. Şvetsiya Uyğur birliyi, həm Avropa Uyğur ansambli birlikdə bu proqramını yapıyoruz. Baş tema bu Uyğur kültür, yəni mədəniyyət. Amma bunun məzmunu bir qədər mol. Yəni Uyğurların siyasi həyatı, siyasi hazırkı problemləri, həm başqa kültural sənət məsələləri, həm ədəbiyyat məsələləri. Hər kəs konuşa bilər. Bugün 5 kişi yine İsveç PEN'den ve başka Uygur araştırmaları yapacak İsveçliler var. Onlar gelecek. Hem bu İsveç radyosunun bir Çin mütehassı var. Yani mütehassı, Türkçe'de mütehassı değil mi? Mütehassı değil. Mütehassı var. O gelecek. Onun da bu Çin hakkında bir kitabı var. Bu İsveç radyosunun çok ünlü bir röportaj hanım bu. O gelecek, söyleyecek. Zaten biraz güzel, inşallah bir güzel program olur da. Biz de bekliyoruz. Hocam siz kaderince Uyghur edebiyatı, Doğu Türkistan'ın bugünkü durumu hakkında bilgi verdiniz. Ben bilmek istiyordum ki, siz Doğu Türkistan'ın birinci geleceğini necə görmək istəyirsiniz? Biz keçmişindən, bugünündən danışdıq. Gələcək. Bu bir cavab vermək çox Evet, çox zordur. Zor bir sual. Əlbəttə, bugünkü gündə Uyğurların görgən zulüm, baskılarına yönelik əgər konuşma bilsək, Hər bir Uyğur özgür kendi memleketinin olmağını istəyir. Çünkü şimdi Uyğurlar çok kötü zamanlarını başından geçirir. Bu ahvalda hiçbir Uyğur bu halda yaşamak istemiyor. Yani kendilerinin özgür memleketi olmak istiyor. Bu bütün Uyğurların bir ümit arzuları bu. Ay çox gözəl. Elə isə mən istərdim ki Türk dünyasına və ümum dünyaya üzünüzü tutub onlardan istədiyiniz nədirsə onu bildirəsiniz. Əlbəttə Türk dünyası çox bir dünya, amma Uyğurları çok az biliyorum. Her bir Türk memleketlerinin, Türk dünyasının kendi problemleri de çok var. Biz çok bir isteklerimiz yok. Ama bizim istekimiz halklarının birbirine yakın olmağı, birbirini tanımağı. Biz elbette bir Türk memleketlerinin bir ordularını gönderip Çin'e karşı savaş kılmasını istemiyoruz. Ama Türk demek ki Türk'ün kim olduğunu bilmek lazım. Uyghurlar bir Türk. Şu sebepten Azerbaycan kardeşlerimizi Türk'ün Uyghurlarını tanıştırmak. Bu da bu evet. Türkçülük. Uyghur kardeş kim olduğunu Özbek, Kazak, Kırgız kardeşlerimizle tanıştırmak. Bu da bir Türkçülük. Evet. Türkçülük küçük şehirden büyük şehre kadar Her yerde var bu. Şu sebepten her bir Türk dünyasındaki Türk kardeşlerinin bir olmağı, birbirine destek olmağı çok zor bugünkü günde. Evet. Çok önemli. Evet.
biz söhbətin əvvəlində Asif atanın bir sözünü dedi. Türk dövlətləri yarandı, türk ailələri dağıldı. Biz arzu edirik ki, türk dövlətləri möhkəmlənsin, amma türk ailələri də bir-birini tutsunlar. Evet. Bu bizim böyük evet. arzumuz və inanırıq ki, gerçəkdən də olacaq. Maraqlı söhbət üçün sizə təşəkkür edirəm. Sizə də təşəkkür edirəm. İstəkli izləyicilərimiz və əziz türk dünyası. Bugünkü söhbətimizin qonağı Doğu Türkistanlı Uyğur Aydın, yazar, şair, tərcüməçi. Dünya Uyğur Yazarlar Birliyinin rəhbəri Abdülşükür Mühəmməd Hoca idi. Diqqətinizə görə təşəkkür edirəm. Bütün türk dünyasına Uyğurlardan, Uyğur Yazarları Birliyindən kendimin adından çox salamlar olsun. Kendim türkçünü çox bilmiyorum. Uyğurca, türkçə aralaş konuştum. Kusura bakmam. Çox gözəl. Buradan Doğu Türkistan'a, Qarabağa, Şuşaya, Güney Azərbaycana, Təbrizə salamlar, salamlar olsun. Oh,